Gününüz uğurlu olsun. Çölçobası'na hoş gelmişsiniz. Hoş gördük, sağ olun. Elhan Bey, biz sizi burada görmeye çok şadık. Bence bütün dünyanın burayı görmesi lazımdı. Çünkü böyle güzel yerler artık dünyanın birçok yerinde yok oldu. Ne güzel ki Azerbaycan'da da böyle yerler var. Burayı bilmeyenler gelsin, görsün. Başa düşsünler ki güzelliği nedir. Biz bu verilişi hem insanlara doğanı, təbiəti hatırlatmak, hem de təbiətin içinden çağdaş sivilizasiyaya bakıp, o günden günə vəhşiləşən sivilizasiyanın içinde öz daxili duruluğunu korumağı bacaran insanları çağırırıq. Siz bizim yurdumuzu, yurt dışında tanıdan bir adamsınız ve sizin çok güzel musiqiləriniz var ve biz bugün burada sizi necə deyirlər, qonaq qəbul eləməkdən çok sevinirik. Sizin kadar ben de sevinirim, sağ olun. Biz çölçülərə görə ideal adam doğulmur, yetiştirilir ve hamımız əslində yarımçıq, özümüzü tam etmək, bütünləşdirmək, gəlişdirmək üçün ömür boyu çalışırıq. Gəlin lap əvvəldən başlayaq. Biz həmişə öncədən başlayırıq. Əlhan Səmədovu yetişdirən ev, yetişdirən oba, onun o məskəni də olan insanlar, ona verilən ilk öyüdlər haqqında danışaq. Azərbaycanda Sumqayıt şəhərində anadan oldum. Ailəmiz ata-anayla beraber 11 kişiydik. 11 nəfər idi, elə bil ki. 9 uşaq, 2 de ata-ana. Uşaqlığımdan elə o çox insanlıqlarla böyümüşüm. Bir şey fikirləşin ki, bir qahvaltı yiyirsiniz. Oturmuşuq 11 nəfər, nə bilim. Vaxt varsa abeddə, hamı evdədirsə, gələnçin otururuq. İnanın ki, bəzən tək qaldığım zaman adam axtarıram ki, mənlə qabaltı və ya başqa yemək yesin. Çünki tək artıq yiyə bilmirəm. Və ya çay içmək istəyirəm, mütləq birini çağırıram. 2-3 dost, kim varsa işi olmayan. Beləncə nə oldu? Əlhan Bey, sizi yetişdirən, məsəl üçün, valideynlərinizin sizin gələcək yaşamınızı şəkilləndirən konkret öyüdlərindən yadınızda qalın varmıdır? Var. Atam, rəhmətli atam, sən bu olacaqsan, sən bu olacaqsan demədi. İlk öncə evə nağara aldı. 5 qardaş. Soruşduq, kimi aldın bu nağaranı? Deyir, kim yaxşı çalarsa onun olacaq. Düşündə, o evdə yarış hazırlattı bizə. Baxdı ki, hamımız nağaraçı olduq haradasa. Artıq bir-birimizi ağlayırıq, o mənə vermədi, mən çalmadım. Belə bir dənə də, iki dənə də hamımıza nağara aldı. O vaxtlar, Sovet vaxtında satılan nağaralar vardı. Qiymətləri var idi, böyük nağara, kiçik nağara. Sonra rənglilik olsun, qarmon aldı. Yenə də soruşanda kimi aldın? Onun öyüdləri belə idi. Motivasiya yaradırdı, şey, həvəs yaradırdı. Yarış yaradırdı. Kim yaxşı çalarsa bu alət onundur. Bu bilirsiniz nədir? Bir şahmat kimidir. Atam çox musiqi sevəndi, özü düzəldirdi. Elə belə otururdu bir taxtaca tabanda. Düzəldirdi, üfürürdü, bir səs çıxırdı, çaşıb qalırdı. Bu necə düzəltdi, gülürdü belə. Onun o sevgisi bizə də o, özü deyir, musiqiçi olmadım. Heç olmasa uşaqlarımız olsun. Çox maraqlı yanaşmaymış, çox. Yəni, həqiqətən də çox fərqli yanaşmaymış. Əlhan Bey, siz öz balalarınızı necə böyüdürsünüz? Hansı öyüdlərlə böyüdürsünüz? Bir qızım var, bir oğlum var, bir nəvəm var. Tanrım qorusun. Nəvəm 5 yaşında ona tərbiyə verməyə başladım, nəvəyə. Piyano ilə tanışdırdım. 5 yaşım, 5 yaş deyiləm, 5 aylıqkən. Daha danışa bilmir, kucağında tuturam belə. Onu mesela 5 yaşında kızım dedi ki, axı o heç nə başa düşmür. Dedim, uşaqlar her şey başa düşür, sadəcə cavab verə bilmirlər. Kızım elə bir ki, Bakıda ərdədir, orada yaşayır. Oğlum yanımdadır. O da musiqi ilə heç arası yoxdur. Onun işi Almanca işlətmə oxuyur. 5 dili, ana dili kimi bilir. Biz çölçülərə görə bu həyatda, yəni yaşamında uğur, başarı qazanmaq istəyirsənsə,
bilmədiyini bilən, eşitmədiyini deyən, görmədiyini göstərən, səndən fərqli düşünən və tənqid etmə, düzgün tənqid etmə mədəniyyətinə sahib olan insanlarla ünsiyyətdə olmaq lazımdır. Siz ətrafınızı, sizi əhatə edən insanları, bayaq dediniz ki, çox insan qalabalıq var həmişə ətrafınızda. Mən bilirəm ki, sizin çoxlu dostlarınız var və gözəl çevrəniz var. Bax, bu çevrəyə insanları seçəndə, öz çevrəyəzə insanları qəbul edəndə, onları hansı bacarıqlarına, hansı qabiliyyətlərinə, hansı deyək ki, iç imkanlarına baxıb ona görə qəbul edirsiniz? Bilirsiniz, Allah hər insana bir yetənək verib, bir qabiliyyət verib. Mənə musiqidən başqa bir qabiliyyət verib, başqa bir yetənək verib. Mən insanların üzünə baxanda artıq deyə bilirəm, bu mənlikdir və ya mənlik deyil. İnanın ki, şəkildən anlamışam ki, bu insan mənlik deyil, pis adamdır, demişəm. Və mən o şəkili göstərənlər, ya sən onu tanımırsan, haradan elə deyirsən, deyirəm, bilmirəm, mən onu belə görürəm. Və gediblər o adamla tanışıblar, ondan sonra gəliblər ki, sən onu tanıyırdın, nə qədər pis adammış, filanmış. Bilirsiniz, mən hiss edirəm, bir insandan pozitivliyi alıramsa, demək ki, onda bir şey var da, negatifliyi alıramsa, onu yenə də qırmadan, deyəlim ki, 5 nəfər deyir ki, gedək çay içək. Mütləq biri ilə getməliyəm, amma dördünü də incitməməliyəm, onlar da küsməməlidir. O 5 nəfərin içindən mütləq birini deyirəm ki, bu mənlikdir, deyə bilirəm. Gedib dördü ilə səhv, akaş ki, bu ilə getməsəydim, dedirtmirəm. Çünki hər insanla gedib yemək də yemək olmur, çay da içmək olmur, yol da getmək olmur. Çünki mən xaricdə yaşayıram, hər adımım Azərbaycana yazılır. Mənim yanımdakını tanımasalar da artıq Azərbaycanlı gör nəyə nədir deyirlər. Bilmirlər ki, yanımda Əhməddir, kimdir. Onun üçün də o özəlliyim də var, insanları tanıya bilirəm, hiss edirəm. Bundan mənə zərər gələcək. Çox nadir hallarda olur ki, dostlarım hamısı hiss edir, mən hiss etmirəm. Deyir, ondan uzaqlaş. Allah Allah, baxıram belə, axı bunda heç də yoxdur. Belə də olub. Baxıram ki... Zənninizin sizi yanaltdığı da olub yəni sizin. Bir dəfə olub, hamısı deyib ondan uzaqlaş. Mən uzaqlaşmamışam, amma zərərini gördüm. Orada sadəcə zərəri düşünmədim. Dedim, mən niyə bunu hiss etmədim? Bu mənə neyinə daxı, mən bunu belə qəbul etdim. Bunu da yaşadım mən. Onu da... İnsanlar bir yerə gələnə qədər o səhvləri eləyə-eləyə gəlir. Deyirləri, necə başarılı olduz? Səhv eləyə-eləyə başarılı olursan, bunu eləyirsən, bu olmaz, onu eləyirsən, öyrənirsən hamısını. Onun üçün həyat yaşadıqca daha görəcəyimiz, öyrənəcəyimiz çox şeylər var. Biz deyirik ki, çöl və çölçü yaşam biçimi yaradıcı insanları öz işlərindəki ənlərə tapmağa yönəldir. Biz insanın içindəki əni tapa biləcəyi üçün onun özünün içinə yönəlməsi lazımdır, özü ilə savaşması lazımdır deyə düşünürük. Siz öz uğur açarınızı, yəni sizə başarı qazandıran uğur açarını bizə necə təsvir eləyərsiniz? Bir çox musiqiçi var da, Balaban, Qarmon, nə bilim, hər musiqiçi istər ki, ən yaxşı, ən yüksəkdə olsun. Bunun tək nədəni budur ki, məsələn, mən tək musiqiçi deyiləm. Mən musiqi də yazıram. Öz musiqilərimi özüm bəstədirəm bir çoxunu. Ondan sonra məsuliyyətim çoxdur, hədəfim var. Mən balabançı daha nələr eləyə bilərəm. Hər zaman heç kimin eləmədiyini eləmək istəyirəm ki, çünki belə gəlmişəm, bu belə də getməlidir. Mən də Ərxan Səmədov olaraq öz musiqilərimi yaradıram, öz yürəyimi qoyuram ora. Mən dünyanın bir çox yerində mənə videolar göndərirlər, o həvəskarlar və ya musiqiçilər. Xoşuma gedir. Baxıram ki, mənim ifamı eynisi ilə çalmaq istəyir və ya çalır. Belə baxıram, hətta bir dəfə çaşmışdım, mən miyim, mənim ki, elə kopyalayıb ki, özüm çaşırsan ki, sənin, onlara da deyirəm ki, özünüz olun. Yəni, neyini siz eləyin, biz də uşaq... Özəyinizi tapın. Hə, çünki biz də uşaq vaxtı bir çox musiqiçini yamsılamışıq, belə bir ki, amma bir müddət sonra öz yolunu tapmalısın. Ya pis ola bilir, yaxşı ola bilir, amma sənin yolundur. Onun üçün də bir hədəfim var.
En ilk şeyleri ben eləyəcəm Balaban'da. Bax o hədəflərdən danışdınız Əlan bəy. Mən bilirəm ki siz öz üzərinizdə işləyən və çox araşdıran bir adamsınız. Gəlin belə bir çöldəyik, biraz azadıq. Çöldə sərhədlər yoxdur da gördüyünüz kimi hər yer açıqdır. Yəni insan sivilizasiyanın içində bir otağın içində oturan da divarları görür, tavanı görür. Orada bir adamın bir baskı. Amma çöldə bu düşüncə və xəyal etmə özgürlüyümüz var. Əlhan Səmədovun Balabanla bağlı böyük planları nədir? Mən Balaban ilk albumum çıxdığı zaman Amerikadan məni tanıyan və nə bilim tanımayan var da indi bizim Azərbaycanlılar hər yerdə yaşayır Allah'a şükür. Almanya'dan baxıram ki benim albumum Türkiyədə çıxmış. Oradan zəng elədilər ki sənin albumunu dinləyirik. Bir fikirləşdim ora necə getdi bu album? Və bu belə yayıldı və məsuliyyət də məndə çox artdı. Birinci albüm tutub, amma bunun ikisi var, üçü var, beşi var. Ben bunları düşünməyə başladım. Mən elə şeylər eləməliyəm ki, bundan sonraki işlərim o birinciyi də unutturmalıdır. İki çıxacaqsa, iki biri unutturacaq, üç çıxacaqsa, üç ikiyi unutturacaq, belə buna hədəf qoydum. Bir baxdım, mənə yazırlar ki, Balaban öyrənmək istəyirik, kitabını hardan tapaq? Mən kitab axtarıram, bizim istədiyimiz kitab yoxdur. Mənə verilən kitablar, baxıram hamısı, səhvlər çoxdur. Bu deyil axı. Məcbur o kitabı yazdım, Balaban metodu, üç dildə. Mən deyirlər ki, niyə Azərbaycanca yazmadın? Mənim məqsədim Azərbaycanda deyil, dünyada tanıtmaq Balabanı. Türkiyədə yaşadığım üçün Türk dilində yazdım. Ruslardan çox gəlirdi sizin musiqiləriniz burada. Ruslar başa düşsün, Balaban nədir deyə o dildə yazdım. Bir də ingilis dilində yazdım, dünya dili olduğu üçün. Mənim məqsədim başqa. O kitabı dedim, hə, şükürlər olsun. Neynədim, Balaban necə düzəldilir, gəldim Bakıya, dünyada nə qədər Balaban adları var, birə-bir getdim, görüşdüm. Biz elə bilirik, Balaban sadəcə Azərbaycandadır. Amma Güney Koreya gedirsən, orada da var, Xiampiri deyirlər, Balabanın balacası. Heç biri ki, Yaponlar deyir, baxsan Balabandır. Bu tərəf Qafqazlar, biri Balaban deyir, biri Gürcülər Duduki deyir. Amma çoxunluqla Balaban gedir. Türkiyədə May deyirdilər. Bunları araşdıra-araşdıra, baxırsan ki, o sizin bu şey kimi, biz hardan gəlmişik. Meyi araşdırırsan, bitir, baxsan Balaban çıxır qarşıma. Bunu kim pozdu o yolda, bunu kim mey elədi? Onu başladım araşdırmağa, bir əməkli Balaban mey ustası vardı. Dedilər, filan çayxanada oturur həmişə, dostların əməklilərlə də TRT-dən. Getdim yanına, dedim, mən mey haqqında gəlmişəm. Nə meyi, nə meyi dedi, Balabandır onun adı. Bax, şükürlər olsun dedim. Doğruları onlarla, ben mey niyə oldu deyirəm. Niyə olacaq? İçkicilər qoydu deyir şeyə, getdilər meyxanələrə. İçənlər de meyci gəldi, meyci gəldi, öyle qaldı mey. Bizdə farsça mey içki badə deməkdir. Balaban bizdən də belə gedirdi. Bala, küçük yavru, banda səs demək. Bizim xoruz banladı. Xoruz banladı, ban. Çox maraqlı. Ha, Türkiyədə xoruz ötdü deyirlər. Bizdə ötmək nədir? Birini kesirsən, ötürsən də. Bunları araşdırdıqca müzikoloji terminləri tapdım. Onunla müqayisə elədim, bununla müqayisə elədim. Bu arada da ikinci albumda Türkiyəyi araşdıra-araşdıra türküləri tapdım bizim o xalq itən şeyi deyim də. Bizim də var bu dəqiqə Azərbaycanın. Bir, məsələn, Qubaya gəlmişsən, burada Axtar Qubanın nənələrini, dədələrini, ən yaşlı insanlardan denə ki, bir mahnı mırıldan, bir layla yoxu. Elə musiqilər oxuyacaq ki, Türkiyəsində nə gözəl musiqidir. O folkloru tapdım. İkinci albumumu şey elədim. Eyni anda iki dənə çıxdı. Balaban türkülər. Türkü demək mahnılardır. Elə bir ki, Türkiyənin şeyi, bəstəkarı bəlli olmayan. Onu araşdıra-araşdıra onlara girirsən. Sonra Balabançı daha nəyə niyə bilərəm? Bunun konsertlərinə başladım Avropada. İndi ən son dünyada Balaban senfoniyası yoxdur, senfoniyası. Onu yazdıq. Dünyada ilk dəfə daha heç bir yerdə səslənməmiş. İndi onu düşünsəniz, gedirsən dünyanın hansı yerinə gedirsən, gedir, notları verirsən, tanımayan da Balabanı tanıyır. Çox möhtəşəm iş. Çox möhtəşəm. Hədəf çoxdur. Əslində elə Türkiyə köçməyinizin də səbəbi Balabanı daha böyük bir insanlara çatdırmaq, daha böyük insanlara ulaşdırmaq olubdur yəqin.
Bilirsiniz, beni çok sevdiler. Azerbaycan'a küsmüşüz, gelmişsiniz ama Azerbaycan benim vətənimdir de. Benim iki tane vətənim var, bunlardan bir tanesi. Birincisi Azerbaycan'dır, çünkü orada doğmuşam, büyümüşam. İndi de yaşadığım, o da benim vətənimdir, Türkiye'dir. Bunları birbirinden ayırt edə bilmirəm. Ha, ben Azerbaycan'ı Türkiye'de daha çok yaşadıram. Benim yaşamam məqsəd deyil. Azerbaycan'ı harada yaşadıramsa, onun için oradayım. Ben bu dəqiqə, ben bir hedefim var, Azerbaycan'da da bir balaban məktəbi aça bilsem. O kadar şeyler var ki, yetenekli balaca uşaqlar var ki, onları yetiştirə bilsem. En büyük hedeflerimden biridir. Ben gelirim Azerbaycan'da da yaşayacağım. Ama boş yaşamayı sevmirəm. Onun için önemli olan yaşamak değil, Azerbaycan'ı yaşatmaqdır. Bu Amerika'da da yaşayabilirsen, ne bileyim İngiltere'de de, ama Azerbaycan'ı yaşatabilirsen orada yok. Özün, o zaman ben özümü düşünmürəm. Her zaman medeniyetimizi, Azerbaycan'ımızı yaşatabilirimse, sevmediğim yer de olsa gelip yaşayarım orada. Yeter ki onu orada yaşadım. Çok maraqlı fikirlerdi. Elhan Bey, çölcü bir deyir ki, dərinliyini bilmədiyin quyuya girmə. Girdiğin quyu belə səni qınayar. Bugün toplumumuzda bütün sahələrdə bu dərinliyin bilməyən quyuya girənlərin sayı çoxdur. Belə əlinə fotoaparat alan fotoqraf olur, kamera arxasına keçən motor bağıran rejissor olur, qələm alan yazar olur, alət alan musiqiçi olur. Bax, bu yarımçıq adamlardan və onların davranışlarından. Yəni sizinlə söhbət elədisə insan sizin mütəvazi bir adam olduğunuzu, çox sadə, çox rahat olduğunuzu görür. Amma çox cılız işlər görmüş adamlarla danışanda onların o içməni, egosu. O qədər adamı belə sıxır ki, deyirsən gəlsən kimsən də qardaş. Bax, bunlara münasibətiniz necədir? Bir peşəkar, bir ustad kimi. Yəni, gələn o özəlliklə gənclərin arasında belələri çox. Bilirsiniz, bir dəfə bir yerdə idim, bilmirəm hansı millət idi, şəkil çəkdirmək istədi, mən yemək yedim. Onların, bilmirəm, müəllimləri idi, kimdir, biz yemək yedik. Onlar məni göstərirdi, bir şeylər danışdılar, dillərini də bilmirdim. Yanımdakı dedi ki, şəkil çəkdirmək istəyirlər. Mən yeməkdən qalxdım həmən, bunlar çaşdılar. Yox, yox dedi, belə əldən də olsa başa düşürəm ki, yox, oturun yeməyimizi yiyin, biz gözləyəlik. Mən çəkil çəkdirdim, bir dənə də söz dedi, mənə tərcümə elədi. O söz mənə çox xoşuma getdi. Böyük insanlar həmişə kiçik olduğunu bir daha gördüm. O doğrudan da böyük sənətkar, böyük gördüyümüz, əgər doğrudan da böyükdürsə, o bir o qədər də kiçik olmalıdır. Şəkil çəkdirmək istəyir, gedib çəkdirəcəksən. Salam verir, salamını alacaqsan. İndi sənətkarlar kimdir? Xalqın hesabına sənətkar olub da, xalq sevməsə o sənətkar olar. Düzdür. Sən də o xalqa gərək, sevənlərə gərək qiymət verəsən. Biz də əslində gərək sizə gözəl bir qəhvə dəmləyək. Vay, vay, çünki vay, gələndən baxıram ona. Yadımdan çıxır. Yox. Söhbətə başımız necə qarışıbsa, şirin söhbətə. Mən fikirləşdim ki, sizə həm qəhvəni ümumiyyətlə sevirsinizmi? Amma közlə... Əyləşin, siz narahat olmayın, mən həll edəcəm. Közdə qəhvə, onun başqa ləzzəti var, közdə. Bunu ərəblər... Mən əminəm ki, siz Türkiyədə yaşayırsınız və qəhvə sizin üçün... Amma bunu hər kəs pişirə bilmir, mən ona çaşdım ki, burada... Biz belə deyək ki, qəhvəni çox sevirik, amma biz şəkər atmırıq qəhvəyə. Sər. Şəkər sadə atmırıq, çünki fikirləşirik ki, şəkər çox sağlıqlı bir şey deyil. Ona görə şəkər atmırıq və çərəzlər orada qoyuruq qonaqlarımıza, bir çərəzlər verir və çərəzlərlə onlar qəhvələrini içir. Əlhan bəy, musiqi, belə bir söz var, mən açığı bir dəfə eşitmişəm bu sözü, amma kimin sözü olduğunu bir neçə dəfə araşdırmışam, tapa bilməmişim. Deyir ki, musiqi Allahların dilidir. O mənada ki, musiqini siz deyək ki, məsəl üçün, balabanı götürüb Afrikanın bir vəhşi qəbiləsinə də geçsəz, orada bir musiqi ifa eləsəz, onlar sizi başa düşəcək. Evet. Heç onların dilini bilməsəz. Musiqi çox unikal və inanılmaz bir varlıqdır da, ümumiyyətlə, belə
vurguluyorum. Bu sizin heç məsəl üçün adını, dilini, mədəniyyətini bilmədiniz. Yəqin ki yurt dışında çox olursunuz. Olub mu siz insanlarla ya hansısa bir deyək ki musiqiçi ola bilər, onunla deyək ki bir musiqi dilində danışasınız? Olub. İspaniyada olub. İki dənə fleyta çalan qız var idi. Bunlar da oranın bilmirəm filarmoniyasında yoxsa haradasa. O konsertdə biz hamımız bərabər oturduq, yemək yedik. Və biz əllə, gözlə, belə hərəkətlərimizlə bir-birimizə danışdıq. Hətta yanımda oturan müdürlərdən biri dedi ki, siz necə danışırsınız burada? Dedi, musiqi dilində. Musiqi ruhun qıdasıdır. Allah hər kəsə musiqi yetənəyi vermir. Verdiyi insanlar da onun dəyərini bilməlidirlər. Onu da bilirsə, benim albümlerim neden dünyanın her yerinde dinlenir dediğiniz o söz odur. İngiliz de başa düşür, Fransız da başa düşür. Hara gelirse adam musiqidir de orada söz yoktu ki ama oturup böyle saatlerce dinlerler. Musiqinin gücü budur. Elhan Bey, bu musiqide yani sənətçi olmak, musiqiçi olmak bence istedat, sadece istedattan aslı değil. Bunun için hem çalışmak lazımdır, hem de kitap okumak lazımdır. Yani bence bir musiqiçi ve sənətçi en azından kitap okumağı sevmelidir. Sizin, bak bizi indi izleyen yeni yetmələri olacak, gençler olacak, hatta belki genç musiqiçiler olacak. Ve onlar, bak üçün siz belli bir çağdaş tanınmış adamsız, belli bir ustadsız. Ve bak o gençlere hansı kitapları okumağı tövsiye ederdiniz? Siz mesela için hansı kitapları sevirsiniz? Bir yaxşı musiqiçi necə kitaplar okumalıdır? İnsandan insana değişir. Mesela biz diyelim ki de ben balabanı öğrenmek istiyorum. Balaban hakkında bir kitap mütləq aktarmalıyam. Ne oldu? Adı balabanı, balaban kitabı olur. Veya ne bileyim ben skripkanı öğrenmek istiyorum, kemanı. Ve kemançanı, mütləq onun kitabını. İndi adam hayal şeylerini sevir de, uydurma şeyleri sevenler de var. İşte göğden belə uçtu, bura uçtu, ora uçtu, bunu da sevenler var, romanlar var. Uydurma dedik de, biz romanlar çünkü hamısı o yazarın uydurmalarıdır. Ama bir defa gerçek, ben en çok bilim kitaplarını sevirəm. Bir şey öğrenmek istedimse bu neler olmalıdır, onu okuyuram. Böyle oturum. Roman okuyayım, povest okuyayım, yalan olar. Ben böyle okumamışım ama elim, bilim, mənə lazımdır. Balaban hakkında, diyelim ki de balaban öğrenmek istedim, onun hakkında öğrenirəm. Baxıram ki, səhv var, düz var. Artık bir de gəzə-gəzə gerçekleri görürsün. Kitabı seçəndə Allah herkese eyni ağıl, zeka verir. Ama kimi onu geliştirir, kimi de elə orada bırakır. Onun için de kitap okumak zekanı da, dünya görüşünü de, ne bileyim her şeyi geliştirir. Ne istiyorsan oku. Yeter ki sevdiğin tema olsun. Ben musiqini severim. O belki tarixi sever. O birisi felsefeyi sever. Herkesin bir sevdiği bir yönü var da. Onun için dedim ki, bunlar değişir insanların insana göre. Biz sözcülere göre effektli tənqid tərifdən başlayırım. Elbette ki, başarılarınızı destekleyen adamlarla, alqışlayan adamlarla yanaşı, sizin başarılarınızı kabul etmeyi istemeyen ve zaman zaman sizi tənqid edilen adamlar da olur. Ve eyni zamanda sizin de tənqid edilirsiniz adamlar olur. Ümumiyyətlə, tənqide münasibetiniz necədir? Tənqidi sevsələr, Beysel Füqada, inanın ki, başarılı olacak o insan. Tənqid nedir bilirsiniz? Sizin görmediğiniz səhvlərdir. Bu çok maraqlıydı. Sizin görmediğiniz səhvlərdir. O deri dost acı söyler. Ben musiqi yaradanda evde, musiqi bəstəlirəm de. Evde kim var? Ya yoldaşım var size mənə başlayın, ya oğlum olursa, ya qonaq varsa. Demirəm öz bəstəmdir, təzədir. Derim bir buna qulaq asın, bu nətərdir. Onların üzündeki reaksiyaya baxıram. Ben özümünki olduğunu demirəm. Aa, ne güzeldi. Bu ne de, bir de deyirlər mesela. Anlayıram ki, bu olmadı. Oradan üzülmürəm. Onların o ilk halkı odur da, gerçek. Adı çünkü bestekarsın,
Her musiki onun evladı kimi de, her şey güzel gelir. Ama bu bestekar musiki niye yazır? Halk sevsin de. Halk sevmirse ne olsun ki yazmış sana? Mesela benim dünyada 20-30'a kadar bestelerim dönüyor. Belki Azerbaycan haberi yoktu bundan. Bilirim ki yoktu. Çünkü bizim millette böyle bir hasiyet var. Albümü alar, içini okumaz. Doğru. Güzel gelir de. Orada bunu kim çalmış? Orada yazır da oku da içini. Bestekarı kimdi? Yazıram sordu, oku. Ben içine bir de okumak... Japonlar bu şeyde çok bir numaralıdır. Balabanın bu deliği, bu nesi santimdir, bu nedir? Böyledirler, araştırmacıdırlar. Bizim millet nedense bilmiyorum, belki ama öyle değil. Onun için de tenkit ne kadar çok gelirse bana, her tenkitten bir ders alırım. Onu düzeltmeye çalışırım. Siz başarılı bir adamsınız ama zaman zaman çok böyle içinizin bulandığı, bir uğursuzluk olan vaxtlar olur muhakkak. Herkes de olur ha. Bak bu anlarda, ümumiyyətlə depresiya, bu iç bulanıqlığı necə? Yani ben bilirim ki, sənətçilər, musiqiçilər biraz həssas olur, daha tez içinə qapanır, daha çox depresiya meyillidir, daha çox içi bulanır. Bak bu çətin durumlarda sizin o psixoloji dayaq nöqtələri, sizi ayağa qaldıran, sizin o içinizi duruldan nələrdir? Her insan əsəb vaxtları da olabilir. Ne bileyim, depresiya dediğimiz vaxtlar da olabilir. Ben çalışıram bunlardan uzak durum. Mesela ben diyelim ki de gireceğim oraya, isteneceğim de, oraya gitmirəm. Bilirəm de isteneceğim. Mesela ben her insan deyirlər ki bir şeyle sakinleşir de, biri yer ocak kalır, biri ne bileyim dağa çıkır, biri herkesin bir şeyi var. Ben de çok şey olduğum zaman girirəm, gözlerimi bağlıram stüdyoda, kapını da kilitliyirəm. Her zaman kilitlemirəm çünkü. Kilitlediğim zaman yarım saatli, bir saatli balaban çalaram. Çalarak da ağladığımı görmüşüm. Böyle de olur. Aslında balaban hem de sizin bir meditasiya aracınız. Aynen o. Ve özümü terapi eləmişim orada. Sağaltmışam. Çünkü kapı açık olsa niye ağlayacak, durup duracak, soracak da ailendi. Benim için yarım saat musiki ifadelemişim, bakmışım ki hepsi, her şey unutuldu. Yine de orada kalmışım ki gözümün yaşı kurusun, ne bileyim ne hissetmesinler, böyle de. Çok bak balabanla özümü sakinleştirdim. Bu birinci benim şeyler, ne diler ona. Vaktim varsa, metodu, vaktim varsa, gece saat 2'de de olsa, 3'te de olsa, maşına binip gelirim İstanbul'dan ayrılırım başka şehre. Eğer sabah başka işim zannım yok. Gezmeye? Gezmeye değil. Orada da yola çıkır. Ben yola çıkıram, maşa sürürüm. O da stresimi atır benim şey olarak. Eğer stresim varsa. Unutturur da bu ağaçlar, her taraf ağaç olsun, arası yol olsun. O yolları çok seviyorum. İstanbul'dan Şile'ye giden yollar öyle. Gelirim Şile'ye. Orada da otursan hündürde, aşağı aksamışsın denizdi. Sabah kadar açıktı. Oradan bir kofi. Kofi bahane diye. Otursa o denize baksan, her şeyi unutursan. Bir denize bakmak da bütün stresi unutturur. Yani bir nevi çöle çıkırsınız da, çöle gelirsiniz. Hem maşını sürürsen hem denize bakırsan, artık gelende bir musiki de besteliysen. Artık beyin düzeldi. Ümumiyyətlə çok stresli olan da hemşe şehir değişme imkanın varsa, oradan ayrıl. Elhan Bey, bak, biz indi oturmuşuq çölde. Biz çağdaş toplumun, özde siz İstanbul kimi büyük bir megapolisdə, minlerle, milyonlarla insanın gelip keçdiyi bir şehirde yaşayırsınız da, o beton cəngəlliklərin içinde yaşayırsınız. Bak, bu çöldən indi, bak, burada oturanda quşların səsi, bak, bu hava, bu ocağın səsi, buradan o topluma baxanda ne görürsünüz Erhan'ın? Kaş onlar da bunu görseler. O betonları sökseler, ağacı ekseler, bütün dünyada böyle olsa. Biz bunları artık sample dediğimiz, o musiqin içine atırıq, o sample. Kuş sesi basırıq, yüzlerce kuş sesi gelir. Qabaq insanlar musiqini elə yazmırdı. Paravoz sesi istirəm, gelirdi Üsküdar'a, paravozun sesini böyle qeyd edirdi manqitabını, gelirdi, koyurdu ora. Kuş sesi gelirdi meşəyə, her şeyin doğalı. Bunların hamısını dijital elədilər. Zaten kuş kalmadı ki sesi kalsın, ağac kalmadı ki
Bu devirdə Qızılderililerin bir sözü ağlıma gəlir. Bir Amerikanlıya Qızılderiz deyir. Deyir o son ağac kəsildiyində, son quş vurulduğunda, son balıq tutulduğunda. Nəsə belə sayır, sayır, sayır. Ondan sonra görüm əlimizdəki o yaşıl kağızlar nə işə yarayır. Biz o günə qalmışıq. Bu gözəlliyi yox edirik. Nə var, nə var, iki dənə ev tikəcəm, iki manat qazanacam. Gələcək nəsil hər halda meşənin kitablarda oxuyacaq, ya da ki, köçmüş filmlərdə varsa o ağaclar onu, ya da ki, muzey olacaq ki, bax, bu ağacdır, bu onun yarpağıdır. Dəyməyin. İnsan əli ilə tikilmiş ən gözəl, məsəl üçün, əsər Tac Mahaldır. Tac Mahal onlardan biridir, da, möcüzəli, gözəllik. Amma, məsələn, oranın insan nəfəsi dəyməsin, İnsan əli dəyməsin, bir müddətdən sonra o məhv olub gedəcəkdir. Təbiət onu öz içinə alacaqdır. Amma dünyanın gözəl bir dağ gölü, o həmişə gözəldir. Bunu görə-görə biz necə, məsələn, dediyiniz kimi ağaçları kəsirik yerində, rezidanslar, nə bilim, mollar, onlar tikirik. Mən, məsələn, bunu həqiqətən də qəbul eləyə bilmir adam bəli. O Qızılderilinin dediyi də, o yaşıl kağızlar, bunlar hamısı sanki planlaşdırılmış şeylərdir, insanlar bir-birindən qoparmaq. Mənə maraqlı olan sualları cavablandırdığınız üçün çox təşəkkür edirəm. Əvvəl gəldiyiniz üçün çox təşəkkür edirəm. Yaxşı ki varsınız, yolunuz işıqlı olsun, yolunuz açıq olsun. Biz sizin uğurlarınızı hər dəfə görəndə çox sevinirik Azərbaycan adına. Yəni, həqiqətən də bizim qürurumuzsunuz, yaxşı ki varsınız. Sağ olun. Biz də buradan bizi seyr edən seyircilərimiz bir az da olsa bir bilgi vermiş olduq, bir bilgiyə sahib edə bildiksə, Türklər demişkən, nə mutlu bizə. Onun üçün də bu cür proqramlar əslində çox gözəl proqramlardır. İnsanlar bir şey öyrənir qulağa sarsa, bir şey bilmirsə, onu da bilirsə, onun üçün deyirəm, xoşbəxt adamı özümü hiss edərəm. Bir şey verə bildiksə seyircilərimizə, hər şey onlar üçün. Sağ olun. Sağ olun. Thank you.